2020-ci il 10 noyabr tarixli üç tərəfli bəyanata zidd olaraq Ermənistandan Azərbaycan ərazisindəki qeyri-qanuni erməni silahlı dəstələri üçün canlı qüvvə, silah-sursat, mina, eləcə də digər hərbi təyinatlı vasitələrin daşınmasının qarşısının alınması məqsədi ilə və Ermənistan tərəfindən aprelin 22-sində bir tərəfli qaydada Azərbaycan ilə sərhəddə Laçın-Xankəndi yolunun girişində nəzarət buraxılış məntəqəsinin qurulmasına adekvat olaraq aprelin 23-cü saat 12:00-da Azərbaycan Respublikası Dövlət Sərhəd Xidmətinin bölmələri tərəfindən ölkəmizin suveren ərazilərində Ermənistan ilə sərhəddə Laçın-Xankəndi yolunun başlanğıcında sərhəd buraxılış məntəqəsi qurulub. Bu barədə Dövlət Sərhəd Xidmətindən məlumat verilib. Bildirilib ki, bu barədə Rusiya sülh məramlı kontingenti və Rusiya-Türkiyə monitorinq mərkəzinin komandanlıqlarına da məlumat verilib.